2022-ci ilin 2 avqustunda ölkə mətbuatının manşet xəbəri Əlil küçədə Sahil Babayeva yaxınlaşıb problemi dedi başlıqlu xəbərlər oldu. Azərbaycan üçün qeyri-adi hal, sensasiya olan bu xəbəri dünyanın digər ölkələrində adi bir vəziyyət kimi qarşılayırlar. Çünki vəlasibətlə bəzən də pilada qorunmasız işə gedən məmurlara yaxınlaşan sadə vətəndaşlar çox hörmətlə qarşılanıb yola salınırlar. Daha bizdəki kimi mən Murad yaxınlaşmaq üçün ətdən divara aşmaq lazım deyil. Sözümün canı var. Yəni nə olsun ki, Səbail rayon Muradov küçəsində yaşayan birinci qrup Əlil Əliyev Fuad Nazirə yaxınlaşıb problemini deyib. Problem həll edilibmi? Xeyr. O boyda Nazir vətəndaşın problemini 1 ildir həll etməyib. Problemi dey ilə böyük məsələ deyil, vətəndaş gündəlik dolanışığını çıxarmaq üçün kimsəyə möhtac olmamaq üçün iş istəyir. Nə nazir, nə onun mavinləri, nə dost mərkəzi, nə də müraciət etdiyi digər məmurlar Fuadı işlə təmin edə bilmirlər. Səbəb isə ali təhsilin olmamasıdır. Aybala, qırmızı diplomlular küçələrdə iş axtara-axtara qalıblar, əgər siz diploma önəm versəydiniz, indi Azərbaycanın günü rüzgarı bir başqa olardı. Bu arada qeyd edək ki, Nazir Fuadın məsələsini Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbas bəyliyə tapşırıb. Amma sədrdə nazirindən geri qalmır. 1 ildir hələ də Fuada bir iş tapılmayıb. Məsələnin hələ də həll olunmamasının səbəbini öyrənmək üçün qurumun internetə əlaqə yaratmaq üçün yerləşdirdiyi nömrələrə zəng vurduq və çox zaman olduğu kimi nəticə yoxdur. Onu da qeyd edək ki, Fuad Səbailov icra komitene işlə bağlı müraciət edib, amma Bakının ən önəddə gedən rayonuna rəhbərlik edən Vüqar Zenalov Fuada bir iş tapa bilməyib. Ümid edək ki, bir il bundan öncə mətbuatın hamıya tanıtdığı, amma nazir Sahil Babayevin unutduğu Fuadın iş məsələsi tezliklə həllini tapacaq. Ya gün heç bir məmur tək yaşayan və işləyib özünün yeməyini, dərmanını təmin etmək istəyən Fuadın yerində olmaq istəməz. Ona görə də vəzifə məsuliyyətinizi unutmayın. İnanıram ki, tezliklə xəbər manşetlərində Sahil Babayevlə küçədə dərdləşən birinci qrup əlil olan vətəndaş işlə təmin edildi başlıqlı xəbərlər olacaq. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyi olarsa, işıqlandırmağa hazırıq.